Assalamu alaikum, hürmetli abunəçilər və kanalımız muhlisləri. Mənə yenə şu Puçuqayıq məhəlləsi də Əvəzxana gəlmiz. Qoyquzlarla şüğullanardı mənə. Yaxşı-yaxşı qoçqaçılar da əkibdi. Sizlərgə şunu ilac varca təfsiyyə qılışqə hərəkət qılıyabdan. Yəni, ödə çıraylıq, sarı qoçqarlara gən. Nümbələrini görünlər. Əcəb səndə acayip nəsələrə gən. Əkəm, ona cünə alın gəlləriyəm, şunlar qatarı da mı indi? Ya kətlər ağ mı yaşı bulan? Ha, ütkəyəlik qoylar mı bulan? Zor. İndi hazır biz, mənə tip, mən tepədə yolda manda bu, koç-koçalar, mənə dələn qırdağda yürüp mənə. Acayip nərsələr mənə. Hani indi, mənə kətlə bulan, ötə kətlə nərsələr. Ooo, acayip nərsələr əkən, ha? Əkən, neç baş bəydə qozular? 32-də, həmət. 32-də, ha? Əkən, yəndi xuda halasa, işqvazları mənə, mənə, bu dümbəsində çilədən çıxabı qozulardı, Acayip nərsələr əkən, ha? İlahim, köz tüyməsin, əkən, bərəkəsini versin, ağın gəyəm, satın gəyəm, ilahim, xuda halasa. Dümbələri yəmrəsa, ot kət uyuqəyən qozlar əkən, hə? İnəyəsənə, yemin, süt qəyəm, ot qəyəm. Bazar, bugün bazar qəyə çıxdım, mənə qozlar görmərim əkədə orası. Acayip nərsələr əkən. Əkə, qəncədən əyəndi, bunlar həmə gəb, o, bu qoylar tillə çiçəri deyəsə gəm, bəyəm, narxı da gəb, əkə, səmi gələm, narxı qızıqdırar adamlar. Abi ikilə cünə alın gəlləri bulan bu arada. Ha, şerikləri var, ha, sən aynə qalın, ha, cünə alın gəlləri, qoç qoçqalı. Yedi də qaldı da. Eski qoçqalılar, ha. Aftarını sattım, doğrusu ne doğru? Aha. Hələ var. Mənə, şimdi şerikin səsini sattım. Acayip məsələr. Cünə alın gəlləri 2 milyondan kəmi bu. Cünə alın gəlləri 2 milyondan kəmi bu. Kəmi bu. Bana, cünə özgən qozlar çi, yəngi cünlə. Yəngi cünlə qozlar 17-dən çəkçə kəmi bu. 17-dən, bana olsa, əkə dümbəsini kötərəlmə, yürəlmə yaptı yox. Optimalıydı 16'dan bastınız ha? Cünü alın gelirlerden koş var uğrasın mı? Koş vardı onu. Ele hemen ne kadar orzan çekerlerden bulsa başım sındırışka buluyor yaptı bir bakı. Vadi boyla mı dastak? Vadi boyla dastak kesiyen boynunuzda. Boynumda. 16'dan birisi şimdi bana 2 milyon onlardan biri var uğrasa optimi ge. Bitti alıydı adam ge. Optimi ge. Eke sizdaki orzan çekerlerden hali kurmadım ben. Qaldı ya onu. Bonusunu şuna bonus qıb verəm. Bitə ba, məş qoçqaçağımız bonus ha? Hə, məş. Məş hamısını alğanığa mənə məş. Çiraylı qoçqa bazarda 1 milyon 200 minə kamiga verməyəpti oşan qoçqaçağı. Verməyidi. 1 milyon 200 min somluq qoçqaçağımız mənə hamısını alğanığa bonusqa verəyapti. Bonusqa verəməndə ləvis qıldı özlərin eşitdilər. 1 milyon 200 min somluq qoçqaça bonusqa verilyapti. İ dastavkası içində. 2 milyonluk koçkallara mene 16'dan agenge optim bir varlığı yaptı. Ekemiz cahıga cevap, kılge cevap diye yaptı yu. Ene maaş koydum cevap diye yaptı. Ene ekemiz, tık pul hoş ben. Maaş koçkardı mene 16'ga, bazarda 2 milyonu vermeye yaptı yu eke bunu. 16'ga bir varı ben de yaptı, hürmetli abunatçılar. Fakat şaşırış gerek, gezini basış gerek. Adresimiz Farğana vilayeti, üç köprük tümeni, Puçuqayıq kışlağı. Əvəz xana gəlmi, xana dolları deyək eləyək mənə 32 baş qoçqar qozuları var, içi də 2 milyon, 2 milyon tipəs dəqiqəyəm var. Xullas 16-dan optimik ağınqə bir varadı, 1 milyon 200 misyonluq qoçqarçağımız bonusqə verilər. Dastakəsi içi də. Dastakəsi içi də, vadi boylar. Vadi boylar, ilacı varca dastakəsini qıbirərdi. Əkə telefon nömrlərinizi etib qoyun. 91-lik. 91-lik. 683. 683. 46. 46. 54. 54. İlaç varca tezra gazını vası telefon kılamız. Adresi de olamız. Tezra kep koçkarlarda tars tars tars. Eksi komasak ketip oladı. Kim bizge veda kılın yan koy kanı de ahtarıp olasla. Hürmetli abunatçılar, kanalımız muhlisleri. Doğrusu özümem öte aşık olup bağlım bu koçkarçılarca. Hal çerçeve çıkıyor, keçi geçin ki. Heves kılıydan kuyular egen, doğrusu var, öte çıraylı.
odamni suqib kerakdi onaganim to'g'risida. Ikkinchi tevasida qo'ylarni ham 16 dan berib yuboraman degandan keyin emasman desa javob. Kusanboy o'z bozordan keldik desalang shu 1 million 200 minglik qo'chqor bonusga beriladi mana. Mana ko'rsatib olaman endi. Mana shular ham. Qo'yuq 1 million 600 ming so'mdan. Qo'yuq suyuq optimiga 1 million 600 dan berib yuborilar. Mana. Bular endi tog'da dalada yurgan qo'ylarda jim turmayapti mana. Umuman vashim chotki narsalar ekan. Erta bozorga chiqsa boshqa narx aytiladi lekin. Ha, ammo erta endi ertaga bozorga chiqsa bozorda boshqa narx aytiladi. Endi uyda arzonroq qilib va'da bo'yicha berib yuborlar. Endi misol sizlar kelgancha bular sotilib ketsa xuddi shunaqalar boshqalar akamda postoyanni bo'ladi, kelishtirib beradi. Bo'ldi, kelishtirib beradi. Zo'r barakasini bersin. Aka oma tilga javob. Optim olganiga 1 million 200 ming so'mlik ichida men ko'rgan qo'chqorchani bonusga berasiz. Bonusga beraman. Dastavkasi bor. Dastavkasi ichida. Kepki muxlislar kommentariyada aka xoningiz o'qimadi, buqimadi deb hali nima bo'lsa bo'lmaydi aka. Bo'lmaydi. Mana ko'ryapsiz, bo'lib o'tiyoryapti xonning ochligidan. Ha, bo'ldi aka. Qozon narsalar. Sizda va'da aka. Ha, bo'ldi mana aka xonimiz va'dani beryapti. Mana o'zlarini dokazatsiyasiga mana o'zini ham chiqarib qo'yapti. Ertaga yuzini ko'rmadik, va'davoz aka ekan demanglar, mana tiliga javob beradi, xudo xolosa. Faqat shoshilish kerak. Barakasini bersin ilohim. Mayli. Sotiladi, barakasini berdilar. Bo'ldi, tezlashtirib kelsalang, telefon aloqa, hech qanday aloqaga chiqib qo'yinglar ilohim.